Hacı Qabulda baş verən qəzada ölən və yaralananlar var. Redaktor az xəbər verir ki, hadisə Bakı-Qazax yolunun Hacı Qabul şəhər ərazisindən keçən hissəsində baş verib. Bakı sakini 1980-ci il təvəllüdlü Məmmədli Həlimə Rafiz qızının idarə etdiyi Nissan markalı 99NR642 dövlət nömrə nişanlı avtomobil yoldan çıxaraq aşıb. Nəticədə avtomobildə olan sürücünün az yaşlı övladı hadisə yerində ölüb. Sürücü və avtomobildə olan sərnişin Bakı sakini Əliyeva Xəyali Arzu qızı ağır vəziyyətdə Şirvan xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.